Heydər Əliyev Fondu Buta Sarayında Dünya Azərbaycanlılarının Həmrəliyi Günü və Yeni İl Bayramları ərəfəsində uşaqlar üçün ənənəvi bayram şənliyi keçirir. Bayram şənliklərinə uşaq evləri və internat məktəblərinin yetirmələri, şəhid, qaçqın və məcburi köçkün ailələrindən sağlamlıq imkanları məhdud olan uşaqlar, eləcə də təhsildə fərqlənən məktəblilər dəvət alıb. Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyeva, fondun vitse prezidenti Leyla Əliyeva və Arzu Əliyeva uşaqların bayram şənliyində iştirak etdilər. Heydər Əliyev Fondunun təşkil etdiyi şənlik xüsusi zövqlə bəzədilən və balacaların ixtiyarına verilən Buta Sarayında keçirildi. Hər il olduğu kimi bu ildə şənlik iştirakçılarına yeni tərtibatda hazırlanan proqram təqdim edildi. Bu proqram sarayda balacalar üçün qurulan və əsl bayram əhval ruhiyyəsi bəxş edən dekorasiyalar uşaqların əhval ruhiyyəsini daha da yüksəltdi. Bərbəzəkli sarayda rəqslərə qoşulan mahnılar ifa edən, məharətlərini göstərən, möcüzələrə heyrət edən uşaqların sevinci hədsiz idi. Çünki Heydər Əliyev Fondunun təşkil etdiyi bayram və bu şənlikdə tanınmış sənətçilərin, sevimli nağıl və cizgi filmləri qəhrəmanlarının bir-birindən maraqlı çıxışları məhz onlara ünvanlanmışdı. Bayram şənliyində uşaqların təbəssümü bu hədiyəni onlara bəxş edən Heydər Əliyev Fondunun fəaliyyətinə verilən ən yüksək qiymətidir. Hər il olduğu kimi bu dəfə də balacalar onların ən böyük himayədarı Mehriban Əliyevanın ətrafına toplaşdılar. Azərbaycanın birinci xanımı uşaqların sevinç və fərəhini bölüşdü. Onlarla səmimi söhbət etdi. Bayram şənliyi üçün hazırlanan musiqi kompozisiyasında peşəkar incəsənət ustaları ilə yanaşı, uşaq kollektivləri də maraqlı proqramla çıxış etdilər. Balacaların sevimli cizgi filmlərinin qəhrəmanlarını canlandıran personajlar şənlik iştirakçılarında gözəl həyəcan hissləri doğurdu. Mehriban Əliyeva bayram şənliyində çıxış etdi. Hörmətli valideynlər, hörmətli müəllimlər, bəsim hamımızı ürəkdən, qabaqdan gələn yeni il bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Yeni ildə sizə uğurlar, xoşbəxtlik, can sağlığı arzulayıram. Mən arzulayıram ki, yeni ildə də bizim bütün balalarımız yaxşı olsunlar, təhsillərini davam etsinlər, savadlı olsunlar, müxtəlif biliklərə malik olsunlar. Çünki hər bir insanın gələcəyini, gələcək taleyini onun bilikləri, onun savadı, onun təhsili təmin edir. Buna görə əziz uşaqlar, sizin bugünkü vəzifəniz məhz yaxşı oxumaq, bilikli olmaqdır. Mən arzu edirəm ki, bizim bütün balalarımız Azərbaycana, vətənə bağlı olsunlar, vətəni sevsinlər, vətənpərvər böyüsünlər. Azərbaycan kimi ölkədə yaşamaq böyük xoşbəxtlikdir. Şənliyin sonunda hər bir iştirakçıya Heydər Əliyev Fondunun hazırladığı bayram hədiyələri təqdim olundu. Fondun balacalara hədiyə etdiyi bu qış nağılı isə uşaqların yaddaşında silinməz iz qoydu. 3 gün davam edən bayram şənliyində 2000-dən çox uşaq və məktəblinin iştirakı gözlənilir.